Salam dostlar, sabahınız xeyir, hamınızın sabahınız xeyir olsun. Mən sadəcə dünəndən bəri gördüyüm bir mənzərə məni olduqca çox belə necə sizə izah edeyim? Artıq sarsıntı sarsıntı dalıcan gəlir, çünki bilirsiniz necə kişi hesab elədiyimiz, adam hesab elədiyimiz adamların yəni xəyanətini gördükcə, o müharibə biraz qızışdıqca, biraz da böyük xəyal qırıqlığı yaşayıram. Mənim buradan mesajım Emin Hüseynova'dır. Emin Hüseynov, Vladimir Putin 5000 her iki tərəfdən şəhid olan insanların rəqəmini elan itkisinin olduğunu elan elədi. Bu bir. İkincisi, əgər özü kişi hesab edirsənsə, mən səni Razborkiya, Sterkiya falan çağırmıram. Sən de İsveçrədə siyasi sığınacaqla buradasan, mən də buradayam. Gəl, mən səni dəvət edirəm. Ürəyin istəyirsə, Schweizer Hof Hotel, ürəyin istəyirsə, nə bilim, Bellevue Palace Hotel, ürəyin istəyirsə, Federal Antrikot Hotel, Antrikot Restoran, onların üçündən birinə səni debata dəvət edirəm. Əgər kişi özü kişi hesab edirsənsə, özü ləyaqətli bir insan hesab edirsənsə, addımın arxasında dura bilirsənsə, mən sadəcə səni dəvət eləyirəm. Gəl, sən də öz kanalımın canlı yayımını qoş. Mən də öz kanalımın canlı yayımını qoşum. Gəl canlı şəkildə bu xalqın, bu millətin qarşısında mən sənə suallarımı verim və izahat gətir, aydınlıq gətir ki, sən nəyə görə məhz bugünkü gün 2500 şəhidin olduğunu xalqa dezinformasiyanı satdırdın. Yalancının Allah desin ki, bizim əgər 2500 şəhidimiz varsa. Ön cəbhədə mənim xüsusi təyinatlı dostlarım, qardaşlarım var. Bəli, bizim şəhidlərimiz var. Amma hal-hazırda bugünkü gün, ayın bugün neçəsidir? 23-10-cu ay 2020. Bugünə kimi bizim 2500 şəhidimiz yoxdur. Emin, sən yalan deyirsən. Şəhidlərin sayı bizdə o qədər deyil. Amma ermənilərin leşi 5000, 6000, 7000. Bəlkə də ondan da çoxdur. Amma bugünkü gün sən o videonu yayımladın, bilmirəm şikayətə görə mi o video silindi, bilmirəm nəyə mi görə silindi və ondan sonra ermənilər sənin o videonu götürüb sənə istinad edərək öz şərəfsiz propagandalarını yaptılar. Mən indi sənə təkcə burada bir dənə video nümayiş elətdirəcəm. Sən bax, əgər sənin doğrudan da vicdanın, kişiliyin varsa, sadəcə bir dənə bu millətə fikir ver. Bircə dəqiqə, üzr istəyirəm. Mən bu videonu saxlayıb, bu dəqiqə videonu nümayiş elətdirim. Gör, belə millətə qarşı xəyanət etməyinə dəyərdimi? Sən nəyin müqabilində, nəyin bahasına bu millətə qarşı belə xəyanət edirsən, onu mən heç cür başa bilmirəm, başa düşə bilmirəm. Axı bu həmin millətdir ki, həmin millətdir ki, sən öz qardaşın Mehman Hüseynov üçün müraciət eləyəndə az qala 100 min dollara yaxın pul topladılar. İndi mən istəyirəm ki, bir dəqiqə mən telefonumda qoşum videonu baxım. Mən istəyirəm ki, sən sadəcə baxasan, görəsən bu millət hansı millətdir ki, sən ona bugün kişiyə yaraşmayan bir formada xəyanət edirsən. Mən sənə az çox olan hörmətim var idisə, bugünkü gün sən mənim için artıq heç kimsən. Amma yenə də irəli sürdüyün iddiaya görə mən səni Berin şəhərinin Schweizer Hof Hotel olsun, Bellevue Palace olsun, Cafe Antrikot Federal olsun, düz Bundesrat'ın qabağına ictimai bir yerdə mən səni sadəcə debata dəvət edirəm. Əgər doğrudan da sən yayımladığın o dezinformasiya arxayınsansa, zəhmət olmasa gəl, üz-üzə oturaq səndən, üz-üzə oturaq. Və mən də öz kanalımın canlı yayımını qoşacağam və sən də öz kanalımın canlı yayımını qoşacağam. Və xalqın gözünün qarşısında biz səndən bir debat aparaq. Və sən mənə izah elə ki, sən nəyə görə Vladimir Putin'in bu gün elan elədiyi 5000 rəqəmindən, məhz 5000 rəqəmindən sonra sən bunu 2500-ə bölüb Telegram kanallarında yayımlayırsan, YouTube-da yayımlayırsan və utanmadan bu gün durursan öz kanalında və canlı yayım gedəndə mən sənə zəng edirəm ki, Emin,
Bəlkə mənə cavab verəsən, amma sən mənə cavab vermirsən. İndi bir dəqiqə, mən burada yoxlayıram. Bir dəqiqə. Mən burada, demək belə. Sən bir dənə bu videoya bax. İndi mən sizə bir video göstərəcəm, əziz izləyicilər. Hamıdan artıq dərəcədə xahiş edirəm, bunu paylaşın. Like düymələrini vurun. Hər yanda bunu paylaşın. Çünki artıq bizim elə bir zamanımız, elə bir dövrümüz gəldi ki, hər kəs kimin kim olmağını bilməlidir. Bu həmin Emin Hüseynovdur ki, bunun qardaşı Mehman Hüseynovsun, bizim sadə Azərbaycan xalqımız qarnından, əynindən, boğazından kəsdi, 80 min mi bilmirəm, 100 min mi bilmirəm pul topladı ki, Mehman Hüseynov müalicə olsun. Amma Mehman Hüseynov da bugün qardaşının elədiyi şərəfsizliyə göz yumur, bicanə qalır. Emin, sənin bugün elədiyin dünyanın ən böyük şərəfsizliyidir. Sənin bugün Azərbaycan xalqına qarşı elədiyin xəyanət heç bir ölçüyə gəlməyəcək. Allahın izni ilə bu müharibə də bitəcək, bu bəlalar da, bu xata da, qada da, bala da başımızdan keçəcək. Amma yadında saxla, sən tarixə, Azərbaycan tarixinə, Azərbaycan Respublikasının ən şərəfsiz bir vətəndaşı kimi sən onsuz da İlham Əliyev prezidentlikdən məhrum eləyib və mən bugün artıq başa düşürəm ki, ilə haqqını eləyib səni kimi vətəndaşı, vətəndaşlıqdan məhrum eləyib. Amma bir şərəfsiz Azərbaycanlı kimi sən bugün adlı tarixə şərəfsizcəsinə yazdın. Ona görə ki, bugünkü gün durub zurna piləmək lazım deyildi ki, ermənilər üçün Azərbaycanın 2500 şəhidi var. Bizim 2500 yox. 5 mində şəhidimiz ola bilər, 10 mində şəhidimiz ola bilər. Mənim də canım qurbandım vətənə. Oğlumun hələ 16 yaşı olmayıb. Onu da qurban verə bilərəm vətənə. Bütün nəslimi, kökümü vətənə qurban verə bilərəm. Amma tək Azərbaycan Respublikası yaşasın. Azərbaycanımızın üç rəngli bayrağı uzansın. Ucalsın bütün göylərə. Həmişə dalğalansın. Amma sən bugün olduqca böyük ləyaqəsiz hərəkət edin. Sən bir dənə bu millətə bax. Hələ bu millətin kasıb vəziyyətdə yaşayan millətdir. Kasıb bir millətdir. Bax bu millətimə. Bax bu millətimdən utan. Qardaşım da hərbçidir, mayordur. Fikir ver bu millətimə. Pensiya ilə, kreditlə dolanan millətimi gör, mənim əskərim üçün nələr eləyir. Bax bunlar utan. Fasiska çörək düzəldirlər. Mineral sular yığırlar. Bax, maşınlara doldururlar əskərlərimiz üçün. Çünki bilirsən nəyə görə? Onların canında səndən fərqli olaraq qeyrət var. Əgər sənin canında doğrudan qeyrət varsa, əgər atalıq məzuniyyətin qutarıbsa, mən səni İsveçrənin, Benin şəhərinin, Schweizerhof otelinə və yaxud Bellevue Palace otelinə və yaxud Café Antrikot Federal Düzbundesasından üzbəyüz nazirdən oturduğu restorana mən səni dəvət edirəm. Gəl məni ilə üzvə otur. Mən bu videonu bir də sənə başdan ayağa qoyacağım ki, bir də bax, olmayan vicdanın oyansın. Sən bugün ermənilərə böyük bir pas verdin, Emin. Sən bugün vətənə xəyanət elədin. Sən bugün nəyin ki vətənə? Allah sənin anova rəhmət eləsin. Anova xəyanət elədin. Bugün Azərbaycan silahlı qüvvələrində xidmət edən qardaşıva xəyanət elədin. Sən keçmişivə və gələcəyivə xəyanət elədin. Sənin dünən elədiyin hərəkət ən böyük şərəfsizlikdir. Əgər sən doğrudan da az olsa sənin şərəfin varsa, gəl mənlə üzbəyüz, istənilən o otellərin birinin restoranında sənlə üzbəyüz oturaq. Sən də öz kamerumu qoş, obyektiv dedi, mən də marka filmi qoşuram. Oturaq, üzrə söhbət edək. Sən bir dənə mənə aydınlıq gətir ki, sən nəyə görə dünən 2500 nəfərə şəkilini paylaşdın. Ermənilərə pas verdin. Nəyə görə? Bugün bizim millətə məğlubiyyət ruhu yaratmaq lazım deyil. Bizim millət, o gün bir xanımın şəklini burada paylaşdım. İmişlidən olan, İmişlidən yoxsa yardımlıdan olan xanım. Görüm, indi tapsam bu dəqiqə onu sənə göstərəcəm. Sən o bir dənə xanımın şəklinə bax, utan. Utan öl yerə gir. Babu xanım, görürsən emin. Babu xanım, bu xanım oğlunun tabutun başının üstündə sevinə-sevinə aparır. Sən dünən tutalım 2500 şəhid elan elədin, bununla nə əldə elədin? Biz 5000-də, 10000-də, 20000-də, 50000-də şəhid verməyə razıyıq. Təki bizim 10 milyon millətimiz ölməsin.
Zolota Parti filminə baxmısan yəqin ki, baxmamısansa sənə tövsiyə edirəm, bax, orada belə bir deyim var. Deyir, порой бывает необходимо, чтобы во имя нации умер один человек, ибо во имя одного человека не может умереть вся нация. Bax, bu ana, bax, bu ana onun əlindən öpürər, onun qarşısında baş əyirə. Bu anada olan qeyrətin 1%-ni sənə arzu edirəm. Amma səndə o qeyrət həyatı boyu ola bilməz. Sən güya xalqını, millətini sevərsən da, səndən fərqli olaraq, Emil, mən heç vaxt qrantlarla işləməmişəm. Və bu gün sənə qrant verən də yoxdur. Və bilirəm ki, sən Putinin sözünü nəyə görə bu gün Azərbaycan xalqına təqdim eləmək, Azərbaycan xalqına həzm elətdirmək istəyirsən, o kanalları da bilirəm. Yaxşısı budur ki, sən bilirsən ki, mənim diklik sahibim çox güclüdür. Mən səni dəvət edirəm, tezliklə, günü sabah, günü biri gün, hansı gün istəyirsən, Berin şəhərində yenə də sənə 3 məkan təşrif edirəm. Daşı 4 məkan, Kursal Kazino, Belavio Palace Hotel, Federal Antrikot Restoran və yaxud Schweizer Hof Hotel. Gəl bunların 4-dən birində ictimai yerə səni dəvət edirəm. Səni Zazborqiyazada dəvət eləmirəm ki, tumanlı başı vaxtasan, gedib İsveçra polisinə şikayət eləsin ki, ayaman qoymuyum, qaçın mənim üçün banditdir, mənə Razborqiya çağırır. Mən səni Razborqiya çağırmıram. Mən sadəcə səni məsuliyyətə dəvət edirəm. Sən dünən axşam o videonu bilmirəm, sildin yoxsa şikayət elədilər, səhif önlən sildirdilər. Sən dünən axşam böyük bir şərəfsizlik elədin. 2500 Azərbaycan şəhidi olması haqqında heç bir əsasın olmadan dezinformasiya yayınladın. Və sənin o Telegram kanalına istinad elədiyin Telegram kanalda saxta bir kanaldır. Xahiş edirəm, gəl otur mənimlə üz-üzə, mən Laçın Məmişovla, Şamaxlı Azərbaycanlı, Azərbaycan Respublikasının vətəndaşı, gəl otur mənimlə üz-üzə, mənə sübut elə deyirlərdi. Sən əgər dediyi faktla sübut eləsin, mən bütün xalqın qarşısında səndən üzr istəyəcəm. Yox, sübut eləməsin, əksini sən eləyəcəksən. İndi sənin bütün reputasiyan, bütün şərəfin, bütün ləyaqətin bu xalqın qarşısında, seçim qarşısındasan. Sən bunların birini eləməlisən. Bu həmin xalqdır ki, bir kəlmə müraciət eləməyinlə qardaşım Mehman Hüseynova 80 min mi bilmirəm, 100 min mi bilmirəm, pulu topladı, verdi. Sən bu xalqın hissəliyinə heç vaxt oynaya bilmərsən. Bir də sənə bu xalqın, bu kasıb xalqın nə boyda geniş ruha, geniş ürəyə malik olduğunu göstərirəm. Bax, bu bizim xalqın kasıb fəhləsin, dedi. Əskərlərinə ərzaq verir, su verir, çörək verir, sasiska verir, əlindən gələni verir. Amma sən bu xalqa nə verirsən, Emin? Sən bu xalqı ancaq ruh düşkünlüyündən başqa heç bir şey vermişsən. Heç olmasa o mayor qardaşından utan, o hərbçi qardaşından utan. Qardaşın bugün vətənə xidmət edir, amma sən bugün vətənə xəyanət edirsən. Nə də mən səndən bugün asibir ritorikasından danışmıram. Yenə də deyirəm sənə, səni Berin şəhərində gözləyirəm. Özünü kişi hesab edirsənsə, gəl məndən otur xalqın qarşısında canlı efirdən sən öz kanalımı qoş, mən öz kanalımı qoşuram. Gəlsən sübut elə ki, Azərbaycan Respublikasının 2500 şəhidi var. Nəcməddinin Ramiz Mehdiyevin statistikası ilə yox. Kişi yana gəlsən sübut elə mənə. Eləməsin, onda Mirzə Səfər, götür papağımı, get. Biz də səni görməyək, ümumiyyətlə Azərbaycanın istimai siyasi həyatında. Nəysə dostlar, sağ olun. Bu mesajımı mən Emin Hüseynova vermək istəyirdim. Çünki zəng elədim, telefonuma cavab vermədi. Telefonuma cavab verməyəndə mən məcburam ki, ondan ictimai və bu formada xalqın qarşısında mən ona müraciət edeyim. Ona görə ki, ondan fərqli olaraq mənim xalqın qarşısında heç bir gözü kölgəli, qorxacaq bir işim yoxdur. Mən xalqımın, vətənimin, millətimin yolunda istənilən vaxt canımı fəda eləməyə hazıram. Emin, sən dünən atdığın addımın heç bir adı yoxdur. Ən azından sən bugün əgər özünə hörmət edirsənsə, bugün bəzi insanlar, Allah gəni-gəni rəhmət eləsin, sənin anova təqqidlər yazırlar. Mən o insanların hamısını bu addımdan çəkinməyə çağırıram, çünki mən sənin
rəhmətli anamı hava limanında görmüşəm. Olduqca alicənab, olduqca gözəl bir qadın idi. Sən bu gün o cür gözəl xanımı öz şərəfsizliyinə söydürürsən. Mənə olduqca böyük bir ağrı verir bu. Bilirsən nəyə görə ağrı verir? O xanım səni belə böyütməmişdi. Mədəni, əsr şəhər, əsr belə xanım xatın bir xanım idi. Amma bugün hansısa bir yaramaz, bugün sənin bir yaramaz hərəkətinə görə durub ağzına gələn söyüşləri sənin bütün ailə üzvləri və söyür. Və sən bugünkü gün Mehman Hüseynovun da reputasiyasın atdın bütün təkər altına. Bax, nəyin naminə? Mən sual verirəm. Bugünkü gün Azərbaycanda şəhidlərin sayının şişirdilməsi yalnız Ramiz Mehdiyevə və şərəfsiz Nəcməddin Mehdiyevə, Nəcməddin Sadıqova sərf edir. Sən bununla isbatlayırsan ki, sən birbaşa onlara işləyən adamsan, yoxsa nədir? Sözünün canını bir dəfəli gəlin açıq qoyaqın ortalığında, yəni bəsdir bu vaxta kimi riyakarlıq elədiyi, nə bilim, bəy, səy, məy dedi. Sən kimin əmsi oğlusan, can əmi oğlu? Putin dedi ki, Azərbaycanın 5000 şəhid var. Və Putinin orduna mənim bu qozaqlarım olsun. Putin pox yedi, dedi. Sən nəyə görə onun yediyi poxu təkrarlayırsan? Bax, sənə sual verirəm. Yenə də təkrar edib yekunlaşdırıram videomu. Berlin şəhərində səni gözləyirəm. 4 dənə də məkan sənə təklif eləmişəm. Kursal Kazino, Bellevue Palace Hotel, Schweizer Hof Hotel və Cafe Antrikot Federal, Bundesausun qabağı. Və ürəyin istəyirsə Holiday Inn Otelində sənə təklif edirəm. Oranın da normal zalları var. Yəni, orada normal oturub səndən söhbət edə bilərik. Və narahat olma, mənim sənə qarşı heç bir zorakçılıq tətbiq eləmək fikrim yoxdur. Çünki mən zənənlərə əl qaldırmıram. Sən zənənsən. Sən kişi olsaydın, sən dünənki addımı atmazdın. Və dünən mənim, ən azından mənim telefonuma sən cavab verməliydin. 2 dəfə sənə zəng elədim. Heç birinə cavab vermədin, canın sağ olsun. İndi mən sənə publikini belə bax paslanaya göndərirəm. Nəyə görə sən bugünkü gün Azərbaycanın 2500 şəhidi, Azərbaycan anaları o qədər ürəklidir ki, Azərbaycan anaları hazırdır 50 min şəhid, 100 min şəhid verməyə hazırdır. Şəxsən mənim anam, mən əgər gedib şəhid olsam, məni üçün ağlasın, Allah mənə cəhənnəmi nəsib eləsin. Mən o zanama da bunu demişəm. Şəhid üçün ağlamazlar. Və bu müharibəmizdə, xüsusən də bu müharibəmiz bizim haqq savaşımızdır. Bu müharibəmizdə biz heç bir şəhidimizi ağlamayacaq. Allahın izni ilə torpaqlarımızı azad edəndən sonra, ondan sonra hamımız öz ürəyimizi boşaldacaq. Amma sən bugünkü gün 2500 şəhid olma söhbətini fahişəli eləyib Azərbaycan istimaiyyətinə bir mikrof kimi bıraxdın ki, Azərbaycan Respublikasının daxilində qarşılıq əmələ gəlsin. Amma unutma, Azərbaycanda övladlarını vətənə qurban verən analar şərəfli analardır, əxlaqlı analardır, dəyanətli analardır və onların hər birinin qarşısında diz çökürəm mən. Və Azərbaycana Allah qoysa qayıtdığım gün gedib hər birinin əlindən öpəcəm onları. Amma sən şərəfsiz murdar varlıqsan. Kişisənsə gəl Berində, çıx mənim qabağıma, sənə heç bir şey demirəm mən. Heç bir, yəni sənə qarşı heç bir, yəni bir aqressiya belə olmayacaq. Güldən ağır söz deməzim. Gəl sadəcə otur mənlə üz-üzə, gözümə bax, gözün gözümə baxsın. Gözümə baxmağa sənin cəsarətin çatdırsa. Если у тебя душка хватает, давай я тебя жду. Я тебе предложил уже 5 плац. 5 месяцев я тебе предложил. Общественный. Я, мен сана İctimai təklif edirəm. Мен сана meşə, şəhər ətrafı, razborka yerləri təklif eləmirəm. Çünki мен İsveçra Konfederasiyasında yaşayıram və ölkənin qanunlarına hörmətlə yanaşıram. Və sən bu İsveçra Konfederasiyasının anasını qayırmısan. Vermədiyin vergilərə görə vergilərini İsveçra Konfederasiyasına ödətdirmisən və bura gəlmisən. Mən səndən fərqli olaraq saqqalımı, saçımı saraldıb gedib İsveçra səfirliyinə sığınmamışam. Mən bura minalanmış poliyadan keçib gəlmişəm. Kişisənsə gəl otur mənlə üz-üzə,
dediyin o 2500 şəhidi sübut elə. Eləməsən, şərəfsizsən. Başıma yaylıq gəz. Elə sarı kraskanı fır başıma fırlan ondan sonra. Sən nəyə görə bu millətin hissiyatına oynayırsan? 30 ildə birinci dəfədir. Ümumiyyətlə, Azərbaycanın yarandığı gündən bugünə qədər birinci dəfədir ki, Azərbaycanın belə şansı yaranıb ki, öz torpaqlarını müharibə ilə azad eləsin. Və səni kimi bir yalancıq çıxır ortalığa, deyir ki, Vladimir Putin demişdi ki, 5000 5000 Ermənistanın Azərbaycanın o dəqiqədə ikiyə bölmüşsən və o dəqiqədə sən hansısa kakimdə kudan bütün şəkilləri tapmışsan, təqdim eləmişsən bütün dünyaya. Mən sual verirəm, sən o gün Ukraynalı ekspertli proqramda dəvət eləyəndə mən səni qədim peşə sahibi olmaqla onda əmin oldum. Çünki sən onda bütün mümkün metodlarından fırlayırdın ki, Azərbaycanın itkilərinin sayını Ukraynalıya açıqlatdırasın. Sənin qarşında bu məqsəd qoyublar. Bilmirəm indi Amerika qoyub, bilmirəm Rusiya qoyub, bilmirəm Ramiz Dədön qoyub, bilmirəm Nəcməddin Əmin qoyub, bilmirəm kim qoyubsa, kim qoyubsa onların hamısının orduna qoyub. Biz Azərbaycanı Allah qoysa ərazimizi azad eləyəcəyik. Amma sən Azərbaycanı heç vaxt görməyəcəksən. Mən ola bilsin 3 il sonra görəcəm, 5 il sonra görəcəm. Amma sən qulağının dalını görəndə Azərbaycanı görəcəksən. Bunu bir dəfəli bilsən, bu xalqın düşmənisən. Çünki bu xalqın ən nəcib, ən belə həssas hissəri ilə oynayırsan. Şəhid adına spekulyasiya edirsən ki, 2500 Azərbaycanın şəhidi var. Dostlar, hamınızdan xahiş edirəm, like eləyin, paylaşın bu videonu. Like eləyin, paylaşın. Mən bir də bu videonu təkrardan verəcəm. Məcburam verməyə. Bu millətin ayağının altında ölüm mən. Bu millətə bax. Sən Allah, mənim bu kəsir, fağır, imkansız, kreditlə dolan, mən bu videoya baxanda dəfələrlə ağlamışam, Emin. Bu millət səni kimi qrantlarla dolanmır. Bu millət bir qarın biraz, bir qarın çox dolanır. Bu millətin balaları gedir, şəhid olar. Axırıncı maratını mineralli suya verir, sigaretə verir, ərzaqa verir, öz əskərinə yedirdir və şərəfsiz. Sən qardaşın hərbçi olu olar. Sən Azərbaycanın bugün 2500 şəhidi olmuyor mu ya? Şişirdirsən, erməni dayıları və vatan dayıları və pas verirsən. Və Molniya adında bir zındır erməni fahişə kanalı sən bütün o yaydığın informasiyalara istinad edir. Bu gün yerçi Azərbaycanın 10 min şəhidi var. Qəhbəliyin adı olmur, Emin, bilirsən nəfərdir. Bunun adı sırf qəhbəlidir sən elədiyin. Üzr istəyirəm analardan, bazılardan, bütün qardaşlardan, bütün körpələrdən üzr istəyirəm. Amma sadəcə mən dözə bilmirəm. Mən artıq o qədər emosiya yaşayıram ki, yəni bu milləti görüb, bu xalqımı görüb, mən sakit dayana bilmirəm. Çünki Qarabağda bunu hər bir Azərbaycanın yadında saxlasın. Şərəfi olan hər bir Azərbaycanın yadında saxlasın. Qarabağda əsir götürülən hər bir yüz, hər bir qadın hamımızın bacısıdır, hamımızın anasıdır. Heç kim yaxasını kənara çəkməsin. Və bugün sənin ananı, bacını girov götürən erməniyə sən pas verirsən ki, 2500 bizim şəhidimiz var. Erməni də bugün deyir ki, Azərbaycanın 10 min şəhidi var. Tut sənin şəxsiyyəti və gözləyirəm əmin səni. Sən məni tapmasın, mən səni taparsam. Atalıq məzuniyyətindən çıxacaq. Dostlar, mən çox üzr istəyirəm. Mən dünən də çox emosional çıxış elədim. Bugün də çox emosional çıxış elədim. Bunun səbəbi var. Obyektiv səbəbi var bunun. Başa düşürsünüz, mən artıq buna dözə bilmirəm. Mənim millətimin hissəri ilə oynayanda, şəhid analarının hissəri ilə oynayanda mən buna dözə bilmirəm. Bugün əsgər anaları var. Ürəkləri nanə yarpağı kimi titriyən əsgər anaları var. Şərəfsiz. Sən deyirsən ki, 2500 Azərbaycanın itkisi var. Oğlu bugün müharibədə döyüşən analar bəlkə də artıq elə təsəvvür edirlər ki, onlar düzdə şəhidliyi ali zirvədir. Əli İmran surəsini oxuyan insan, yəni şəhidlikdən qorxmamalıdır. Amma söhbət ondan gedmir. Söhbət ondan gedir, sən bugün o analarımızın hissəri ilə oynayırsan. Həmin analarımızın doğduğu övladlar
sənin qardaşın Mehman Hüseynovun xəstəliyi ilə bağlı hamısı irəliyə durdu. Və bundan sonra mən Azərbaycan, mən dünən Qiyasla bağlı fikrimi bildirdim. Dostlar, mən Qiyasa da kampaniya təşkil elədiyim bir 3000-dən yuxarı, 3000-ə yaxın təxminən də bu civarda pul topladım, verdi. Bundan sonra mən xalqıma xitabən demək istəyirəm. Əzizlərim, bundan sonra bilin ki, kimə, nə üçün pul verirsiniz? İnsanların əməllərinə qiymət verin. Və bugün Mehman Hüseynov durub qardaşının elədiyi bu şərəfsizliyə üsyan eləməyəcəksə, Mehman Hüseynovla tükürün. Hamısına tükürün. Ona görə ki, bugün seçim meydanıdır. Sonuncu dəfə Emin sənə təkrar edib efirdir, qapadıram. Öncədən bütün hamdan, bütün analardan, bacılardan, hamısından qeyri-etik ifadələr işlətdiyimə görə üzr istəyirəm, amma qurban olum sizə. Bağışlayın da, mən bacarmıram, artıq mən bacarmıram. 27 sentyabrdan bəri mən gün ərzində 50 dəfə doluram, boşalıram, doluram, boşalıram. Çünki mən bugün Qarabağda, bugün Laçında Güləbirdə girən bizim əsgərlərimizə mən baxanda mən onlara paxıllıq edirdim. Mən həyatı boyu heç kimin paxıllığını çəkməmişəm. Çünki mən də xüsusi təyinatlıyam, mən də onların sıralarında ola bilərdim. Amma həyat elə götürdü, gətirdi ki, alınmadı. Amma mən bugün Avropada oturub öz mübarizəmi buradan eləyirəm, yəni bacardığım qədər eləyirəm. Bugünkü gün bizim həmin o əsgərlərimizin anaları, ürəkləri titrir, oğlunla 5 dəqiqə gec danışanda. Nəyə görə? Emin Hüseynov məlumat yayıb. Emin Hüseynovun Putin atası, Ramiz Mehdiyev, yoxsa Nəcməddin mi bilmirəm, yoxsa kim mi bilmirəm, 2500 Azərbaycan şəhidi olması haqqında məlumat yayıb. Yalansının əzizləri alqanına boyansın Azərbaycanın nə qədər 2500 şəhidi varsa. Bəli, bundan sonra bəlkə ola bilər, hərbi əməliyyatlarımız davam edə bilər 5 gün önce, bundan sonra bəlkə ola bilər 2500, yox 25 min şəhidimiz var. Bunun nə dəxli var məsələyə, sən nəyə görə vartanlara pas verirsən? Marağın nədir sənin? Bax, ən böyük sual budur, dostlar. Bunun üzərində fikirləşin. Gününüz uğurlu olsun. Və mən Azərbaycan Respublikasının bugünkü iqtidarına qarşı müxalifət deyən 27 sentyabra qədər, hərbi əməliyyatlar davam edənə qədər mən də sadə bir vətəndaşam. Allah Taala bizim Azərbaycanımızın əsgərini qorusun, komandirlərini qorusun, gizirlərini, zabitlərini, generallarını və o cümlədən Ali Baş komandamını qorusun. Və Allah Taala bizim bütün əsgər analarıma, bizim o şir ürəkli analarımıza, bizim o pələng kimi oğul doğuran analarımıza səbir versin ki, belə şərəfsizlərin dezinformasiyana inanıb ürəklərini titrətməsinlər. Mənim böyük xalqım, mənim əziz xalqım, mən xalqım deyəndə, mən xalqımın içindəki bütün millətləri nəzərdə tuturam. Yəni, onun içində Talışı, Tatı, Kürdü, Udini, Saxuri, Rusi, Yahudi, hər biri var. Əziz analar, hər birinizin qarşısında baş əyirəm mən. Çünki siz böyük qadınlarsınız, müqəddəs qadınlarsınız ki, Azərbaycan ordusuna, Azərbaycan Respublikasının bugünkü gün qızıl tarixi yazılan bir dövrdə əsgər böyütmüsünüz, əsgər vermişsiniz. Mən heç vaxt bu iqtidarın apardığı savaşa inanmamışam. Amma bugün özüm qədər inanıram. Və hamınızdan xahiş edirəm. Hal-hazırda məni 433 nəfər bayaq 500-ə qalxmışdı. Hamınızdan xahiş edirəm. Like düymələrini vurun, hər yanda paylaşın. Qoy bütün Azərbaycan xalqı bilsin ki, Azərbaycanın şərəfsizləri kimdir, şərəfliləri kimdir. Və bugünkü gün bir nə bilmi, 40 manat, 50 manat, 100 manat təqayüd alıb, həmin o təqayüdə əsgərlərimizə siqaret alan, su alan, bütün o və yaxud işsiz olub, ondan bundan borc alıb əsgərlərimizə ərzaq alan bütün o vətəndaşlarımızın qarşısında mən baş əyirəm. Sizin qeyrətinizin, sizin namusunuzun, sizin təpərinizin, sizin şərəfinizin qarşısında mən baş əyirəm, əziz qardaşlarım, əziz bacılarım. Allah Azərbaycanımızı qorusun. Allah Azərbaycanımızı belə şərəfsizlərdən qorusun. Və inşallah yeri gələcəksə biz nəinki 2500, 25 mində, 250 mində şəhid verəcək. Amma təki bizim Azərbaycanımız, bizim gələcək nəsillərimizə
başı aşağı rəzil formada keçməsin. Mən bunu dəfələrlə qeyd eləmişəm ki, mən hər zaman bu 30 il ərzində özümün şəxsiyyəti alçaldılmış, tapdanılmış, şərəfsiz biri kimi hesab eləmişəm. Amma mən dünən getdim burada, yeni pasportumun vaxtı qutarmışdı, yeni pasportumu təzələmək üçün şəkil çəkdirəndə öz şəkilimə baxdım, özüm öz baxışlarıma baxdım orada. Mən baxdım ki, mənim baxışlarım orada tamam başqa bir baxışdır. Qürur, məğrur. Yəni, bugün mən özümdə elə bir qüvvəni hiss edirəm ki, yəni, qarşıma bir 100 nəfərli, 200 nəfərli bir vızlo çıxsa, yəni, o boyda özümdə qürur, məğruriyyət, belə güc hesab edirəm ki, mən elə hesab edirəm ki, mən 200 nəfərli bir batalyonun qarşısına çıxıb, tək başıma olar, hamısını vurub, hamısını mən, nə bilim, qulboki nakauta salarım. Yəni, o dərəcədə qürur özümdə hesab edirəm. Nəyə görə? Ona görə ki, bizim ölkəmiz bugün hamılıqla 7-dən 77-yə hamı vətənimizin ərazi bütövlüyü üçün qalxıb. Biz öz qürurumuzu özümüzə qaytarırıq. Bizim millətdə nə deyirlər ona rus dilində, ay Allah? Vazrajdeniya özünə qayıdış prosesi gedir. Və belə bir momentdə o yol əhvalatındadır. İşimizin razqar vaxtında paşa isə maşını vurub sındırıb. Emil, o maşına vurub sındıran paşa da səndən qat-qat dəyəri şəxsiyyətli adam idi. Amma sən dünyanın ən böyük şəxsiyyətsizin, ən böyük şərəfsizin elədin. Sonuncu dəfə bunu deyib qapadıram efiri. Sənə 5 məkan təşrif eləmişəm. Belavi Palace Hotel, Schweizerhof, Antrikot, Kafe Antrikot Federal, Kursal Casino və Holiday Inn. 5 məkanından birində, hansı birini istəyirsənsə, hesab da şot da məşrubatdırdır. Mən ödəyirəm hamısını. Gəlin, üzə otururuq. Sən də öz kameramı qoşursan, o Objektiv TV adlı bardelivə və mən də öz Marka Film Production-ın kanalını qoşub, xalqın qarşısında çıxıb, məsələni müzakirə eləyirik. Səni nə vadar elədi ki, bugün Azərbaycan xalqına bu dezinformasiyanı yayasan və tam buna əmin ol, əmin. Sən kiminlə, kiminlə mənlə axmaq zarafatlar edə bilmərsən. Bunu bir dəfəli bil. Nəysə, dostlar, hamınızı bağrıma basıram, öpürəm. Allah Azərbaycanımızı qorusun. Gələn görüşlərimizə qədər qapadıram efiri.